kendinden canlı reportaj. Hal-hazırda məni qarşılama prosesi gedir. Bəli, belə dəstək. Mən çox sevinirəm ki, məni öz vətənimdə məni belə sevirlər. Mən çalışacağım ki, gələcək yarışlarda inşallah hansı ki mənim qələbəni sevirəm, hər bir insanı sevindirim inşallah. Mən qürur duyuram ki, mən bu vətənin övladıyam. Mən çalışacağım ki, bu vətənin üçün və mənim qələbələrimə sevilən hər bir insan üçün vətənimə layiq qələbələr gətirim inşallah gələcək yarışlarda. Hamınıza çox təşəkkürümü bildirirəm ki, mənə dəstək olursunuz. Hamınızı çox istəyirəm, çox sevirəm. Sizin dəstəyiniz mənim üçün çox önəmlidir. İnşallah ki, gələcək yarışlarda mən bunu sübut edəcəm. Bəli, gördüyünüz kimi maşınların sayı hesabı yoxdur. Hər bir kəs bu olimpiya bürüncünə sevinir. Əvvəlcə mən bu bürünc medalı çörüb baxmırdım. Lakin deyirlər ki, çətin gündə tanıyarlar sənə dəstək olan yaxın insanları. Mən bu bürünc medalı sevməyə başladım ki, çünki bu bürünc medal olmasaydı, bu qədər çox dəstək olacaq insanları mən tanıya bilməzdim. Və bir nəfər yox, hamı mənim bu qələbəmə sevinir və hamı dəstək olur. Diqqətinizə görə çox sağ olun. İnşallah gələn uğurlardan sonra görüşənədək. Budur mənim. Dayısının bir saniyesi. İki yaş. Ay çekeç. İki boş. Yavuz. Ben artık bu ağaç kene girdim.